girls with their nails done. Kamide mi? Hoş gelmişsiniz. Bugün ne ileri, bugün ne paket çürüyü göre başımıza ne işte geledi ve inşallah o kutudan mene bir normal silah veren amin. Dereden öf M4'ümüzü aldım. Ve havada vurmuştum da adamı. Vurmuştum da havada vurdum sayında bunu. Killerimi bu arada hamısını götüreceğim. Değil niye? Çünkü səbəblərindən biri də killərimi çox oğurluyurlar. Hop, şaşarı adamı görürəm. Amma vurmuram. Çünki vurmuram. Çünki vuramıram. Bu nə refleks idi belə? Adam hələ də gəlmir. Maalesef. Yapamadım. Dönüşümə bir dənə like atmayanlar varsa bir dənə like atsa sevinirəm. O dönüşdən sonra kim like atmaz belə kısmaz. Bəs yaxşı, adam hardadır? Bəyə vurdum adam ara yoxa çıxdı. Nə bilim vallahi. Adam yoxa çıxdı ya. Takmağa hiç gerek yoktu, onsuz öledi axır əvvəl, ona göre çıxırı gelirik bizden. Nə ölmür de indi, dediğim şey. Gör mənim 556'lar, 556 ver, öpürəm amınızı. Amınızını öpürəm. Gerek var burada mən buna baxmağa. Üf, aa niye yoktu, məzələnsən sən. Gerek olmaya bilər. Bunu iki səviyyələ. Let's go getdi, hara gedəcəm. Yəqin ki, skula yetməmişim var, yəqin ki, dən skula. Skor getdi. 4 6 nəfər gəldi. 6-sını da vurdum. Çox gəlsə çoxunu da vurardım. 20 nəfər gəlsə 15-ini vuracaqdım, amma gəlmir, düşmür. Yəni düşsə vuraram. Vurmasam da ölərəm. Nə rəqsi var ki, amma marağı olan. Belə 6 nəfərdən marağı olmur. Motorumuz var təbii ki də. Allah qarətsin. Bir sözdür. Maraqlı bir dənə sualım var. Sən burdasan? Deməsən mən baxaram. Problem nədir ki? No problem o mənim üçün. Və burada deyirsən qəşək. İnşallah ağlından keçən deyildir. Yenə göstərmir. Yəqin ki göstərər mənə radarı. İnşallah ağlından keçən deyildir. Amin. Zələm gedir onu göstərməməklə. Adam gəlir. Adam gəlir. Botmuş. Adam deyil, botmuş. Ayaq səsi eşitdim yenə. Səhv eləməm sən. Səhv eləmə ehtimalım da çoxdur, eləməmə ehtimalım da çoxdur. Təbii ki də. Onu nədən bilə bilərəm? Burada göz ataraqdan bilə bilərəm təbii ki də. Gözümü çox işlədirəm. İndi birdən başqa adam da gələcək. İndi o gözü işlədəməyəcəm amma 50 saniyədən bir gəlirdi onsuz da. Okey. 60'mış. 50 də deyilmiş heç. Batarımıza ne gideyim bu arada? Killerle istedim mənə. 4 kill. Süs getdi baba. Oy 11 tane de altımız var ha. Ləzzətlidir. Sunkamızı təzəliyirik. Aa sunkamız varmış. Elə almışcan almışsan altın ne olacak ki? Yani olsa altın pulla deyik.
Tapırıq da. Deməli, Pochinki. Pochinki'de adamlar var. Pochinki'yi yedim. Vso. İnşallah mən gedən qədər bağlanmaz yenə də. Videonu buraya qədər izləyənlər aşağıdan video like atıb kanalıma abunə olsanız sevinərəm. Təşəkkürlər dəstəklərinizə görə. Məsələn bir 5 saat da oyun oynayıram. 6 yaxınlaşır. Video çəkmək çalışıram. Yəni boğazım da biraz tutulub. Amma eyb yoxdur. Danışmağa çalışıram. Az da olsa. Buradan gedək belə. Pochinki'de hələ də adam var deyir. Hələ də deyir Pochinki'de adam var. Bu söz hələ də deyil. Prosta inandırıcı gəlmir. Hani? Es yaxşı hanı? Hardadır? Maraqlıdır. Bir son yaxşı getməmişəm bu arada. Pochinki içindədir bəlkə hə, amma üçün göstərmir axı o. Mən hər ehtimalla içinə girəcəm. Burada da olma ehtimalı var. Burada da benzin de yoktu təbii ki de. Bu da pis xəbərlərdən biridir. Bilməsəydim yolda qala bilərdim. Hətta qaldım da ki de. Üff, qəşəy. Ürəyimsən PUBG. Təşəkkürlər. Amma Pochinki'de adam hələ də deyir var ha? Hələ də deyir var ya. İsrarla deyir ki Pochinki'de iki takım var. Görəsən Pochinki... Bir nəfər nə gəzir? Yaxşı. Bir nəfər elə bu. Belə özünü yırtır. Bot ya. Aa bu botmuş ya. Aa mən 2-3 ayaq səs eşitdim axı. Yox hələ də deyir adam var. Hələ dediyin nəsə adam var. Bunun dediyi yeri tapmalıyıq. Hələ də nəsə deyir ki adam var haradasa. Bir də reload diyorum, bir də reload diyorum, nədir? Bir də baxım. Sar yuxarıdan baxsan. Göz muncuğu kimi bir şey var, bax oradan baxsan. Bəlkə... Bəli, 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 adam girdi tunelə 100 var. Mən də açsam nə olar? Nəsə bir şey olmaz axı, mən sən məni görsənsə mən səni niyə görməyim ki, yəni burada misalsın qalı bir şey yoxdur məncə. Ürpirəm. Amma təkərlərimi istəyirəm. Deyim indən biləsən təkərlərimi istəyirəm. Dostum falan gələcəksə de bilək ya. Dost gələdi, dost gələdi, bunun dostu gələdi. Dostu da mübarək oldu. Deməli. Amma burada 6x varsa məndə yəni. Sən mənə skop göstərisi eləyirsənsə tay sənə sözüm yoxdur valla. Yəni inanma, yəni tay sənə sözüm yoxdur valla. Torosumuz yoxdur, ev yoxdur, uazımız var. What? Bu vaxtda bot? Necə yanalar? İndi bot? Severiz. Tadından yenməz. No problem. İşarət şey mi? Onu da tadından mı yenməz abi bu arada? O problem gəldi mi? Bu arada hələ də yasını göstərəcəm. Yo yo, o bağlı. Jo bağlı. Ya bunu izi demək ehtiyac yoxdur. Jo bağlıdır. Bu göz itibsə oradan. Əgər bu öyrənmişəm, heç çözmüşəm hər şeyi. Bax burada X xəritədə X-in yanındakı göz var, belə göz muncuğu kimi. O itibsə gəl. Yox artıq. Oyunda kasta. Oha canı yoxdur ya, uazın canı yoxdur ha. İnanın ki 15 kişinin var, 15 dəfə qalıb bu PUBG mənə hər şey edəcək. PUBG deyəndə ki öz səhlənkarlığımdır ya, bu orada heç bir şey demirəm ben. Üff, full benzin, full şey. Ləzzətli, qəşəng. Bu arada skula yedirəm, skulda o palyaço bir də baxacam. Əgər inşallah palyaço o görmə deaktiv deyilsə bir də alacam. Amma orada aldım səhv eləmirəmsə mən, ona görə o mənim yararlı olmayacaq. Nə düşünürəm. Torosun içində adam yoxdur. Cinlər mən etkiliyim nə var bala mənə. Toros yerimirdi bəyax. Estağfurullah. Bəyax toros yeriydi axı.
Ne bileyim valla her şey olabilir. Ya şey için ben PUBG'de korkuram valla. Toros beye gittiğini görürdüm be. Dayandı birdenbire ya da ben çözmeli diyor sen de bilmem. Üf, iki tane şahif şey. Sizde yani full 6 x'lerimi sevirem de. Ya bak da danışmam. Bak da danışmışam da yani size. Full 6x varsa katmak lazım da buradan ya. Bunu demeyeyim de ben zahmet olmadım. Valla beni başa düşüne bile piskinamayayım bana ama 6x scope varsa füsyoda yani bu olmalıdır da böyle. Yani beni kınamayın yani ben pis başa düşmüyüm valla ama böyle 6x takımda. Yani sprey özünü atırır. Yak kimi yedir başa düştü. 6x takırsan hem de öde füse yağ kimi yedi. Ehtiyac yoktu. Hepsine. Zaha bir kere spreylerimi gördüğünüz ince getdi. Okey, geçey, ləzzetli. Buradan da 3 kilimizi aldı. Matito işaret şeyine getirdim, düzlama ev yoktu. Buradan da yani pis kil almadık. 4 kil aldık hatta 3 kil yok. Səhv danışmıyam. Obsini de çalmak istedim, çalanmadım. Çünkü açıq değilim. Yani 1 kilə göre özümü oda atan değilim. Kompanim yoktu yala. Hala. Kim dese AVM olabilir bu arada. Bir git şimdi böyle. Maraqlı geldim ha. Drop'a göre ölme yedirmek için bir şeydi ha bu. Ama adam yoktu ha. Adamı gördüm. Bacımdan ne istedim bak. Biz özümüzde teze bacı tapamadık. Bir tane güvenli bölgede 4 nöfer çıkıldı indi buradan. Uzanıp yere. Bir tane ağır kestim bizi itip. Sonra üstünden de bir tane enerjimizi ləzzetli olab. Bir de bu arada adamın gördüz orada. Cah görsənirdi, cah görsənmirdi. Bu size de olur yoksa təkcə mənə olur belə. Adam cah görsənir, cah görsənmir. Ona göre adamın harada olduğunu bilə bilmirəm. Yani belə bir faydalı bir şey varsa mən dediyim mən de bilim de. Belə açıqda olanda mən de işlədim. Adam cah görsənsin, görsənim, cah görsənməyim. Burada olma ihtimalımız yüzdəyimsə deyil. Ooo. Torosları var burada. Toros heç bu deyəkən ki burada olan faydalar da bir yerdə olub. Bayaq ki faydalar da. Bacı var burada. 4 nəfər var. Bunu bilməyimiz yaxşı oldu. Yavaş ne olur? 4-1 idi lan. Adam mene ile gelir, 4 değil lan. Ayda bug var. Bug var, ayda. Tepe bug'ı üstüme neler tepe bug'ı. AVM'ler var ya. Sözüm size, çok pis yedim ha. Bak inanırsınız mı lan, çok pis yedim ha. Böyle berbat bir yer yok diye. Geleceğim kabağa.
AVM'si var ey. Tetası kat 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 sür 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 sür. Nutellası, Nutellası, bam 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 bam, bom bom, bom bom, bom. AVM verme lan, işlenmesem. AVM vermem. Zel. AVM. Teşekkürler bu bölgede. Akınızın AVM'den vurmak bir büyük bir şereftir. Oha neçə güllən var sen hele. 12 gülləsi var. Oha, oha. Hakkı oha. 3 defa oha diyecek. Sür. Maraqlıdır. Aklınca da mardadır. Maraqlı. Maraqlı söhbətlərdən biri. AVM mi full 6x mi? Məncə bu oyunun başlığı 6x'lerimiz danışdı. Eliye, çünkü 6x'e spiratak yine de. Məncə. Ne deyirsiniz? AVM bırak. AVM istirəmi bir yandan da. Alanın tən ortasındayım. Ama fikir verirsinizsə. Oy, mən bu oyunu vini, yəni, salmaq fikrim yoxdur bu arada. Adamlar da olduğumu bilsəm, ləzzətli olacaq. Adrenalinizi basaq, burada loot zənnət var, loot aba bir dənə. Adrenalinlər, adrenalinlər, nə bilim o ağır keçicilər, enerjilər, nə qədər. Adrenalinlər deymiş, adrenalinmiş. Bak, mənim təxminimcə, təxmin verirəm sizlərə. Mənim fikrimcə, o adam bunun arxa tərəfindədir. Və yaxud da ki, və yaxud da ki, o evdə idi. Elə ən yaxşısı dağdır, dağa baxam. Uy, AVM'ni bu oyunu heç götürməmişəm AVM'ni. 8 sesini taxmamışam o bir gün. 6 saat oynayam, AVM'ni işlətməmişəm. Bir də yorumlarımız yazın görək, haradadır sizcə? Bax, drop tərəfdə mi? Arxamda mı? Bir də qabağımda mı? Belə deyək də, qabaq, bura qabaq saysın, bura drop tərəf saysın, bura da arxa tərəf saysın. Hadi bakayım. Mənim fikrimcə burdadır. Qabaq tərəfdə. Ama benim fikirlerime göre. Bir dakika babat sürünür ha. Ama harada süründüğüm bir dakika istedim harada süründüğüm bir dakika. Adam gördüm mü? Mənim ne geldi? Bırak kabak tərəf saydır ha. Arxa tərəfi de dursun. Kabak arxa saydır burada dursun. Oy. Bombatsa ölsəm çok pis gülərəm. Haradasan ey? Ani kim atır bombanı? Ne atırsan bombanı sen? Burada da değil. Bu üstte de değil. Onda burada da böyle çıxır ki. Başlasın ateşle oynama. Anlayacaklar ateşle oynama. Salamın əleyküm. Nə təssən? Nə var nə yox ağa? Ninisən, nağaysan, vəziyyətin. Asist nə əlaqə? Asist nə əlaqə? Mən TDM-də deyiləm, bala. Uzun uğraşlar sonucunda, çəkdiyim əzətlərin sonucunda 23 il 3000 yüz hasar. Babat ləzzətli, mükəmməl oynaydı. Bilmirəm indi necə oynaydı. Həqiqətən, bundan əvvəl bəlkə bir 100-200 dənə verəm elədimə görə. Bu dəqiqə necə oynadığımı yadımdan çıxıb. Ama məncə ləzzətli oynaydı. Ümidvaram videonu bəyənərsiniz. Bəyəndirsiniz aşağıdan videoya like atıb, kanalıma abunə olmayı unutmayın. Öpürəm sizdən maçı, özünüzə yaxşı baxın. Ateşlə oynama, anlayacaqlar. Bax, bax, 17 leş gedib, 13 leş gedib, 23 leş gedib. Ay, bax, bax.